Günəş aşağıdakı planetlərdən hansında qərbdə çıxır? Düzgün cavab C variantı. Ay səthindəki böyük qara ləkələr nələrdir? Düzgün cavab B variantı. SSRİ 1959-cu ildə Günəş orbitinə peki hansı məqsədlə göndərib? Düzgün cavab A variantı. Hansı kosmik obyektdən rabitə peki kimi istifadə edilib? Düzgün cavab B variantı. Hazırda yer ətrafında nə qədər aktiv peki fırlanır? Düzgün cavab C variantı. Son sualın cavabını şərh bölməsində gözləyirik. Niyə əksər asteroidlər kürə yox, nizamsız formadadır?